qazilərimizə, onların qayğı və problemlərinə həsr edilən xəbər bülteni. Bu layihə qanı və fədakarlığı ilə öndə olmuş, vücudundan, canından pay vermiş qazilərə məxsusdur. Bu yalnız sizin proqramdır. Həftə içi hər gün saat 12:00-dan 15:00-dək bu nömrə ilə əlaqə saxlayıb problemlərinizi bizə danışın. Hər həftənin 4-cü günü saat 21:30-da Real TV-də sizin vaxtınızdır.